14 oktyabr səhər tarixində bir səhərimiz açılıb yenə də Azərbaycan televiziyasında və biz bayaq veriliş öncəsi anons etdik ki, qonaqlarımız olacaq və bu qonaqlarımızın əksəriyyəti də ölkəmizdə baş verən mötəbər tədbirlərlə bağlı qonaqlardır və onlardan biri elə bu yaxınlarda dünən baş tutdu. 2 günlük bir tədbirdir. Azərbaycan Respublikası Prezidenti yanında Elmin İnkişafı Fondu Avropa İttifaqının Təhqiqat və İnnovasiyalar üzrə tanınmış Horizon 2020 proqramı hüdudlarında fəaliyyət göstərən Black Sea Horizon və AEP Plus layihələri çərçivəsində elm, texnologiya və innovasiyalar üzrə beynəlxalq tədbir keçirir və sözsüz bu da elmin inkişafına öz töhfəsini verən tədbirlərdən biridir. Nələr baş verib tədbirdə? Yəqin ki, bu barədə bizə qonaqlarımız söz açacaq. Amma onları sizə yaxından təqdim və tanış edəndən sonra. Həm söhbətlərimiz hazırda Horizon 2020 proqramının layihə rəhbərləri George Bonos. Good morning. Good morning. Nice to meet you. Və Martin Felix Gaydusəkdir. Good morning. Thanks largely for coming. Və ünsiyyətdə bizə yardımcı olacaq Səkinə Əskərova da bizim studiyamıza dəvətlidir. Biz əvvəlcədən təşəkkürümüzü bildiririk. Şübhəsiz bizdə olan məlumata görə ilk qonağımızın birinci səfəridir, digəri artıq ikinci dəfə gəlir. Təəssüratlar necədir? Bu haqda da maraqlanacaq, amma ilk olaraq elə haqqında söhbət açdığımız bu mötəbər tədbirlə bağlı istərdik ki, onların öz dilindən eşidək. Siz tərcümə edin tam ucadan, təfərrüatı ilə biz isə so it's a common question to both of you that he said that your first trip and your second trip and your impression about the conference that was held yesterday. That what can you say about this conference that held in Azerbaijan yesterday? And about your participation in this conference. Hörmətli qonaqlarımızın bu tədbirdə iştirakı ilə bağlı nə kimi fikirlər səslənəcək, indi özlərindən də eşidəcək. So we had an excellent conference yesterday here. It was extremely well organized from our partners here in Azerbaijan, the Science Development Foundation, with which we are working since some time now. Güya çox möhtəşəm bir konferans keçirildi və əlbəttə ki, bu bizim partnyorumuz Elmin İnkişaf Fondu tərəfindən hansı ki bir müddət artıq çalışırıq, onlar tərəfindən çox əla təşkil olunmuşdu. We had a very good participation from persons from the EU member states, from the Eastern Partnership countries here around the Black Sea and the Caspian Sea, and also participants from Russia, as well as a lot of participation from the Azeri scientific community. Və əlbəttə ki, orada Azərbaycan Alimlər Cəmiyyətinə yanaşı Şərq tərəfdaşlığı ölkələri, Avropa Birliyi və Rusiyanın da iştirak etdiyi bir konferans keçirildi. So, for us, it was a very big success. We had a very good participation, very good exchanges about the ways how the scientific communities of these countries here in this region will better participate in the European program for science, technology and innovation. Və bizim məqsədimiz ondan ibarət idi ki, müvafiq iştirakçı ölkələrin, elm cəmiyyətləri, alimlər birlikləri Avropa Birliyində həyata keçirilən innovasiya və elm inkişafında necə daha yaxından iştirak edə bilərlər. Səkinə xanım, istərdim qonağımız bir sualı cavablandırsın ki, bu Horizon 2020 sözsüz ki, Avropa İttifaqının birliyinə daxil olan ölkələr arasında mütəmadi keçirilən bir tədbirdir. Ancaq bu dəfə şərq tərəfdaşlığına aid olan ölkələr, yəni Qara Dəniz hövzəsinə aid olan ölkələr də bura qoşulmuşdu. Yəni bu vəhdət şəklində olan tədbir gələcəkdə elmin inkişafına hər hansı bir perspektiv vəd edirmi? She's asking about the Horizon 2020, that it was always celebrating in European Union, but now the Eastern Partnership countries also joined to this project, and what this union, what this unity will promise for the perspectives and the development of the science in the future. Okay, the Horizon 2020 is a very big science and technology and innovation program, the European program. So the scientists from Azerbaijan and from other countries in the region can participate. Of course, it's difficult. There is competition. It's normal because it is working with the best in the world. So everyone wants to join this program. Və əlbəttə ki, Azərbaycan üçün də bu böyük deməli perspektivlər vəd edir, lakin burada böyük bir müsabiqə var, konkurensiya var, bu təbiidir. Çünki dünyada elmin ən yaxşı, belə deyim, müstəvisindən danışırıq və əlbəttə ki, bu müsabiqədə, bu konkurensiyada, yəni qalib, qabaqcı olan ölkələr, həmçinin Azərbaycan yeni perspektivlər əldə edəcək. And our two projects here
the aim of our project is to support the participation of the researchers which are outside of Europe, like here in this region, to this program. And maybe my colleague Sure, could say sure. a little more Sure. on what we are doing through these projects. Və mən artıq sözü öz kolleqama vermək istərdim. İstərdim o danışsın ki, necə bu proyekt Avropadan kənar tədqiqatçıları bu inkişaf axınına qoşmağa yəni çalışır. Bu layihə hər ikisinə məxsusdur deyə elə biz də istəməzdik hörmətli qonağımız özünü tənha hiss etdi. Onun fikirlərini Söhbətinizə eşidək. qoşulsun. Please. Yes, we are very happy that we have already the funding agencies from all the countries from the Eastern Partnership here at the meeting, and they had the opportunity to express their wish to be involved in thematic initiatives. Və biz çox sevincliyik ki, bütün şərq tərəfdaşlığı ölkələrinin nümayəndələrini ümumi məqsədə xidmət etməsi üçün dünən bir yerə toplaya bildik. And here also the Science Development Foundation expressed its interest to be more actively involved also in future. Və bunun çərçivəsində Azərbaycanın Elm İnkişaf Fondu öz deməli istəyini bildirdi ki, müvafiq məsələlərdə çox yaxından iştirak etmək istəyir. And here some priorities are needed that are important for the countries that participate in these initiatives, where funding agencies find together the priorities for cooperation. Və bu zaman həmin ölkələrdə, yəni birgə işlərin görülməsi üçün prioritetlər qabardılmışdı. Mən istərdim Şübhəsiz. Səkinə xanım, bu tədbir dünən baş tutdu və bugün də davam edəcək. Ümumiyyətlə, elmin hansı sahələri üzrə müzakirələr getdi? Sözsüz burada bir çox problemlərin çözülməsinə çalışdılar və perspektivdə olan planlar nədir? Bax, elmin hansı sahəsində, hansı istiqamətlər üzrə söhbət getdi? Bu barədə qonağımız məlumat She's speaking versin. about the discussion because she said that it was the science was discussed, and especially which fields were the priorities for discussion and which fields perspectives were discussed for the future. We were not talking about concrete priorities, but how, if we have the priorities, we can work good together. And there are good examples. And also Azerbaijan was involved in such initiative, but that completed 2012. And now it's time for the next round to work together. Artıq Azərbaycan qeyd etmək istərdim ki, 2012-ci ildə birinci raundu tamamlamışdı, həmin deməli Elmin İnkişaf Fondu tərəfindən. İndi növbə ikinci raunddadır. Biz hər hansısa bir konkret sahələrdən deyil, hər hansısa bir konkret prioritetlər olduğu sürəcə həmin bütün tərəfdaşlar və əməkdaşlar necə birlikdə çalışa bilər, onun yolları haqqında müzakirələr aparmışıq. Şübhəsiz ölkələrimiz arasında geniş əlaqələr var və əgər biz bu cür mötəbər tədbirə ev sahibliyi ediriksə, kifayət qədər bizim həmsöhbətlərimiz də bu haqda məlumatlıdır. Bəs görəsən bizim elm sahəsində çalışan insanlarla, elm adamlarla və xüsusilə gənclərlə onların tanışlığı və görüşü oldu mu? Ümumiyyətlə Azərbaycanda bu elmin inkişafı haqqında nə kimi fikirlərdə istərdik ki, buna da öz münasibətlərini bildirsinlər. He would ask about have you get acquainted with the researchers and especially the youth generation of Azerbaijan science in the framework of this conference, and what's your impressions? How could you express your opinions about this? So we had no contact with the young researchers, but we were thinking for the young researchers how they can be involved in upcoming opportunities. We are talking about competitive proposals that could come in then if we collect them, and they are also the young researchers have their place. Because they are very interested to find new researchers. Çünki elə indi siz deyirsiniz Səkinə xanım. Deməli, çox təəssüf ki, bizim cavan tədqiqatçı və alimlərlə əlaqəmiz olmadı. Lakin elə konferansın müzakirəsindən də biri o idi ki, cavanları bu məsələlərə necə qoşmalar. Çünki belə deyək, onların yeni fikirləri üçün bu proyektdə böyük bir yeri var və o yeri görünür. Biz çalışacağıq ki, onları da bura cəlb Və edək. şübhəsiz onların əgər bu sahəyə marağı varsa, gələcəkdə elə məsələ gənc nəslin yetişməsi onu sübuta yetirir ki, həmin bu sahədə yeniliklər əldə olunsun və kifayət qədər bizim bax elə bu istiqamətdə də görülən işlərimiz var. Hörmətli qonağımız da biraz əvvəl verdiyimiz suala bağlı fikirlərini bildirməkdir. What I was saying also yesterday in the workshop is that for a successful participation in Horizon 2020, there is a need of a combination of the experience of the older researchers and professors with the young researchers which can better understand
the procedures and the way of functioning of Horizon 2020. So there is a need to join their forces in the different institutes and laboratories, the experience, the publications, the research experience of the professor and researcher with the youngs, which will be in contact with all these new procedures for Horizon 2020. Deməli, Horizon 2020-də qeyd etmək istəyərdik ki, bizim laboratoriyalarda, institutlarda məqsəd yaşlı professorlar və alimlərin təcrübəsinin gənc nəslə ötürülməsidir, hansı ki, onlar bu sinergetikadan daha bu müvafiq proyekt üçün daha məqsədə uyğun, daha yararlı ideyalar irəli sürə bilərlər. Biz deyək ki, bu bizdə xoş bir ənənədir, hansı ki, illərdir davam edir. This is good tradition in our country. Because I have no idea, have you heard about this or not? Young researchers and also the scientists who have been working in this sphere for years, they are now together working on some very, very special kinds of science. Yəni bu ənənə bugün bizdə davam etdirilir və nə yaxşı ki, bu fikir hörmətli qonaqlarımızın dediyi ilə üst-üstə düşürəlir, deyilmi? Səkinə xanım, istərdim qonaqlarımız bax bu müasir dövrdə ən çox da bax Horizon 2020-də nəzərdə tutulan elm-biznes məsələləri var ki, yəni bunu birləşdirmək və gələcəkdə bu bazanı, elmi bazanı təkmilləşdirmək üçün, yəni ekspertlərin təkmilləşdirilməsi üçün yəqin ki, bu tərəfdaşlıq ölkələrinin bir yerdə vəhdət şəklində çalışması böyük perspektivlər vəd edir. Now she's asking about the combining and synergizing science and business together, and she wondering that if this project will be a good opportunity for making the base of science and business, combining these two parts. So what's your opinions about how this project will contribute this? So all these coordination between countries on joint priorities looks to society impact and to socio-economic impact. That means it looks also what can be used in reality. It's not doing only doing basic research with the purpose of doing research, but it has a target and it looks in a direction to find new solutions and to find jointly new solutions. Demək, qeyd etmək istərdim ki, görülən işlər yalnız tədqiqat xəttinə görülən tədqiqatlar deyil, yəni implementasiyası real olan şeylər haqqında biz danışırıq və əlbəttə ki, burada əsas hədəf qrupu nədir? Sosial-iqtisadi təsir, yəni əsas götürüləcək və siz çox düzgün vurğuladınız ki, müvafiq proyektin cəmiyyətin iqtisadi vəziyyətinə təsiri olacaq. Yəni bu müstəvidən müzakirələr aparılır. Please continue. Yeah, this is a very big challenge, the joint work between research and the private companies and the industry. It's a big challenge in all the countries, in EU also. That's why now it's almost not absolute, it's mandatory to work together, okay? And what I would like to add is I know that in Azerbaijan you are doing a big effort to diversify your economy, not to be only based on oil and gas. So diversifying the economy, it means innovation, it means joint work between the research and the private sector and the industry. Mən qeyd etmək istərdim ki, hamımıza məlumdur ki, artıq Azərbaycanda iqtisadın diferensiallaşması prosesi gedir. Yəni artıq tək neft deyil, qeyri-neft sektoruna da dövlət tərəfindən böyük diqqət ayrılmağa başlayır və məhz bu zaman artıq elmlə özəl sektorun birləşməsi labiddir və qeyd etmək istərdim ki, yalnız Azərbaycanda deyil, bütün Avropa birində, bütün dünyada həmişə elmlə özəl sektor arasında hər hansısa bir layihələrin yaradılması insandan böyük səbir və zəhmət tələb edir. Bax, elə biz tam əminliklə deyə bilərik ki, bugün dövlətimiz tərəfindən, məsələn, Elmin İnkişaf Fondunun tərəfindən də hazırlanan, gerçəkləşən, işıq üzü görən layihələr bunu deməyə əsas verir ki, bu sahə bugün kifayət qədər maraq var, təkcə bizdə deyil. Elə yaxınlıqda və uzanlıqda olan ölkələr tərəfindən də, necə ki, bax, hazırda biz bu mötəbər tədbir haqqında söhbət açmaq. Ancaq ölkəmizdə keçirilən, bax, bütün bu tədbirlər bir daha onu sübut edir ki, elmlə və iqtisadi
proseslərdə baş verən bütün yeniliklər vəhdət şəklində olanda bu yenə də cəmiyyətin və vətəndaşın xeyrinədir və gələcəkdə də yəqin ki, bax, bu sahədə görülən işləri daha geniş şəkildə, geniş spektrdə inkişaf etdirmək üçün bir çox bax belə tədbirlərin əhəmiyyəti böyük olacaq. Səkinə xanım tərcümə eləsin daha sonra. Most of our colleagues, they think that such type of project that's synergizing science with business, it will be contribute the improvement, the development of the situation, the economical situation of the population, and will make a good social, economical impact to our society. Şübhəsiz, əgər biz əldə etdiyimiz uğurlardan, nailiyyətlərdən danışırıqsa, söhbətimizin əvvəlində vurulamışdı ki, qısaca da olsa təəssüratlarını xahiş edəcək. Yeri gəlmişkən istərdik ki, elə bu anda eşidək. Ölkəmiz haqqında. Şübhəsiz. And of course, let's take for the, he's speaking about the impressions about our country, and let's speak firstly as from the first trip. It's your first trip. What was your impressions about Azerbaijan? Then we'll ask about the second trip. Please. Yeah. Impressive country. Yes. Nice buildings for Baku. I'm talking, and I see a lively country, and people are very friendly. This is very important for me. Əlbəttə ki, qeyd etmək istərdim ki, Azərbaycan gözəl ölkədir, bizim təsiratımız böyükdür, gözəl binalar və çox dostcul, mehriban insanlar. Hörmətli söhbətimiz ikinci dəfədir təşrif buyurub. Elə son müqayisə etmək üçün artıq kifayət qədər imkanları I think var. that you have got a good opportunity to compare for your first and second visit. Yeah, it's true. I was already very impressed in my first trip. That is very honest. And now, after 6 years, I see these developments to continue when looking to the city, to the people, which is still very friendly. This is a reality. But I see also some very positive signals in my field, in the field of science and technology, because first of all, you set up, your country set up this Science Development Foundation, which is giving competitive grants, which is important. It's very similar with what we do in EU. Və mən qeyd etmək istəyirəm ki, əlbəttə 6 il ərzində bu dəyişiklikləri görməm mümkün deyil. Mən hal-hazırda öz sahəm haqqında aldığım pozitiv siqnallardan danışmaq istəyirəm ki, elə elmin inkişaf fondu da hal-hazırda bizim etdiyimiz, yəni missiyanı yerinə yetirir. Azərbaycan daxilində daha qabarıq, yəni irəli prioritetləri əhatə edən proyektlərə grantlar verir. And I have seen also another positive signal, because I visited also the Academy of Sciences the other day. I have seen a closer links between the academy, the research sector, and the universities. I heard that the researchers are teaching in universities more and more, and I have seen also that in the academy they are setting up master programs. So it brings these two parts closer, and this is very important. You just need to add here the private sector. Thanks largely that you admit it, and we are really very glad to meet you. Hope to see you again in our studio. Have a nice weekend. Thank you so much. Thank you very much. Səkinə xanım, siz tərcümə edin və Qeyd etmək istəyirəm və digər pozitiv siqnal ondan ibarətdir ki, mənim Elmlər Akademiyasına səfərim oldu dünən və mən orada gördüm ki, necə universitetlə tədqiqatçılar və elm arasında gözəl işbirlikləri var, yaxşı magistr proqramları təşkil olunur və insanlarda nəyisə universitet, ali məktəblərdə, ali səviyyədə tədris etməyə böyük həvəs var. Burada bir bizə qalanı olur ki, bu fazada özəl sektora əlavə edib mükəmməl bir birlik ortaya çıxartmaq. Biz qonaqlara minnətdarlığımızı bildiririk və Və sizə də bugünkü təşəkkür tədbirin edirik. işində də uğurlar arzu edirik They're qonaqlarımıza. wishing luck in the process of the conference for today and for tomorrow. So, Thank a you nice very day. much. Efcharisto, as we say in my language, in Greek. Efcharisto. Thank you. And we see now language. Siz sağ olun. Və əlbəttə ki, baş tutan tədbir bir daha onu deməyə əsas verir ki, bir ekspert qismində bu tədbirlərdə Azərbaycanın iştirakı elmə bəxş edəcəyi bir çox töhfələri ilə gələcəkdə də bu işi davamlı edəcək və biz çalışacağıq ki, elmlə təhsilin vəhdəti gələcəkdə də bax, elmin inkişafı sözsüz iqtisadiyyatımıza və bütün sahələri əhatə edən inkişafa kömək etsin. Şübhəsiz bu elə bir sahədir ki, Nalə, sən də razılaşarsan ki, daim burada inkişaf, irəliləyiş, tərəqqi və yeniliklər var ki, və biz də bu haqda məlumat əldə etdiyimiz halda özümüzə borc bilirik ki, sizə təqdim edək ki, ilk bilənlərdən siz olasınız, hörmətli tamaşaçılar.